Biz azadıq. Biz müstəqilik. Biz sərbəstik. Biz heç kəsdən asılı deyilik. Biz özümüz öz taleyimizin sahibiyik. Bilirsiniz bunun üçün, yalnız bunun üçün aylarla əziyyət çəkmək olar. İllərlə əziyyət çəkmək olar. Əsrlər boyu bizim ulu babalarımızla indiyə qədər Azərbaycanın mütəfəkkir insanları milli azadlıq, müstəqillik arzusu ilə yaşamışlar. Milli azadlıq, müstəqillik üçün mübarizə aparmışlar, vuruşmuşlar. Amma buna nail ola bilməmişlər. Biz buna nail olmuşuq. Və bilin ki, bunu indi əlimizdə saxlamaq, bunu qorumaq hər bir insanın canından da onun üçün artıqdır. Mənim üçün bunu bilin. Mən sizə deyirəm, öz həyatımdan, öz canımdan artıq Azərbaycanın müstəqilliyini qorumaq, onu saxlamaq, onu əbədi etmək. Həmişə onunla fəxr etmişəm. Bu gün də fəxr edir ki, necə ki, o Azərbaycanlı olduğu üçün fəxr edir. Ulu öndər, ulu bir sərkərdə, ulu bir öndər, qalib ədalər, gəlişinlə qurtulubdur bu vətən. Sən oldun bu xalqa ümid və güvən, güvən. Ulu bir sərkərdə, ulu bir öndər, ucaqdı hər yerdə bayrağımızı, yansı tarixlərə aqsanızı, tanıtdı dünyaya varlığımızı. Ulu bir sərkərdə, ulu bir öndər, hara baxırsan nişanələrin özündən sonra kim? Özündən sonraki abidələrin bizləri tərk etmiş xatirələri ulu bir sərkərdə, ulu bir öndər. Hər bir insan üçün onun milli mənsubiyyəti onun qürur mənbəyidir. Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Vətənim də gündə onun dadına çatdım. Üstəlikli bayrağıma zirvələrə ucaqdım. Yurdumuzun üstündən qovdum qara gölgəni. Məhv olmaqdan qorudum, xilas etdim ölkəni. Çiçəklənən ölkəmiz Gülüstana oxşayır. Özün olmasan belə əməllərin yaşayır.